ربنا عليك توكلنا وإليك أنبنا وإليك المصير. ربنا لا تجعلنا فتنة للذين كفروا واغفر لنا. ربنا إنك أنت العزيز الحكيم. Ey Rabbimiz, biz ancaq sənə təvəkkül etdik. Tövbə edib, ancaq sənə tərəf qayıtdıq. Axır dönüş də ancaq sənin huzurunadır. Ey Rəbbimiz, bizi kafirlərin əli ilə sınağa çəkmə, bizi bağışla. Ey Rəbbimiz, həqiqətən sən yenilməz qüvvət sahibi, hikmət sahibisin.